Hər kəsə salam. Mən Cəmilə Heydərova. Cəlal Məmmədiyarov adına 155 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdiyəm. Mən 3 kitab müəllifim. Gənc yazar Sevindik Nəsiboğlunun Kitab Mənim Həyatımdır adlı layihəsinə qoşuluram. Mən sizlər üçün Mircəlal Paşayevin Bir Gəncin Manifestindən İti Ataram ya da Satmaram hekayəsini danışacağım. Sərin bir payız səhəri idi. Səhər də demək olmazdı. Çünki hələ tamam işıqlanmamış, hava açılmamışdı. Bu ala qaranlıqda şəhərə doğru gedən əyri-üyrü, palçıqlı yol cəmaatla dolu idi. Adamlar şəhərə, həftə bazarına gedirdilər. Kimi qabağına qatdığı sağmal inəyi, kimi qoyun quzusunu haylayıb satmağa aparırdı. Uzaq kəndlərin hansındansa bir kişi eşək üstündə bəhməz gətirirdi. Sonra da bazara gedənlərin arasında idi. O ömrümdə birinci dəfə idi ki, həftə bazarına gedirdi. Yusif Züleyxa xalçasını satmağa aparırdı. Bu xalçanı sonra özü toxumuşdu. Onun niyyəti də böyük oğlu Mərdanın toyunda gəlin otağından asmaq idi. Lakin hər şey dəyişdi. Sonanın əri öldü, uşaqları yetim qaldı. Ehtiyac qadını sıxdı. Ona görə də sonra bu xalçanı satmalı oldu. Həftə bazarı köhnə, uçuq bir hasarın içində idi. Satanların və alanların arasında hər cür adama rəst gəlmək olardı. Lakin hamının diqqətini baldırı açıq, gödək tuman, qəribə libaslı bir adam çəkirdi. Cəmaatın ingilis deyə bir-birinə göstərdiyi adam heç kəsdən çəkinməyərək, heç kəsə fikir verməyərək bazarda gəzir, hər şeyə nəzər salırdı. İngilisin yanında bir tacir dəhərlənirdi. Bu tacir İngilisin hər bir tapışırığına, hər bir buyruğuna baş əyib, o yan, bu yana qaçırdı. Xalçanı İngilis də görmüşdü. Heyrətindən donub qalmışdı. O tacirə nəsə dedi. Tacir xalçanın qiymətini soruşdu. Bacı, qiyməti neçədir? Sonra biraz duruxdu. O xalçasına qiymət qoymamışdı. İndi də İngilisin nə qiymət deyəcəyini bilmirdi. İngilis isə öz işində idi. O xalçaya nəzər yetirirdi. Xalçanın yanında diamantlardan biri dedi. Əl işi olduğuna inanmır. Necə də inansın? Bu ki, qüdrət qələmi ilə çəkilmiş bir şəkildir. Əhsən belə barmaqları. İngilis isə artıq darıxmağa başlamışdı. Tacı xalçanın qiymətini bir də soruşdu. Sonra ətrafdakılara nəzər yetirdi. Hər kəsin üzündə bir narahatlıq, bir təəssüf hissi var idi. Sanki heç kim bu gözəl sənət əsərinin yadlara qismət olmasını istəmirdi. Sonra öz-özünə düşündü. Axı, niyə öz əllərimlə toxuduğum, min bir arzu ilə saxladığım xalça öz oğluma yox, bu çağırılmamış qonağa qismət olsun. Sonanın qərarı birdən dəyişdi. O, İngilisə dedi, satmıram. Tacir qiyməti qaldırmağa başladı, 100 qızıl təklif etdi. Lakin sonanın cavabı qəti idi. Satmıram. Satmıram, canım, satmıram. Nə İngilisə satıram, nə də qızıla. Sonra İngilis nəsə dedi. Tacir İngilisin dediyini sonaya tərcümə etdi. Görürsən deyir, hara getsə də o xalçanı yenə də mən alacağam. Sonra əsəbləşdi. Xalçanı aradan çəkdi. İti və həyəcanlı nəzərlərlə İngilisi və taciri süzüb, əli ilə rədd işarəsi verdi və dedi. İtə ataram, ya da satmaram. Sonra o, oradan uzaqlaşmağa başladı. Yüzlərlə vətəndaşın sevincli, alqışlı baxışları bu qeyrətli ananı yola salırdı. Halal olsun belə qadına.